Azərbaycan beynəlxalq tədbirlərə ev sahibliyidir. Eyni zamanda beynəlxalq təşkilatlarla da əlaqələri yüksək səviyyədir. İqtisadi əməkdaşlıq təşkilatına üzv olan ölkələr Azərbaycanın hədəf turizm bazarları sayılır. Həmin bazarlardan ölkəyə gələn turistlərin sayının artırılması isə əsas hədəflərdəndir. İqtisadi əməkdaşlıq təşkilatına üzv dövlətlərin birinci tur operatorlar forumunda ölkələr arasında turizm əlaqələrinin inkişaf etdirilməsi məqsədilə müxtəlif turların təşkil edilməsi məsələləri müzakirə olunub. İqtisadi Əməkdaşlıq Təşkilatının Turizm Agentlikləri Federasiyasının yaradılması təklif olunur. Təşkilatın 9 üzv ölkəsinin təmsilçilərinin iştirakı ilə Bakıda təşkil olunan forumda bu və digər bir sıra mühüm məsələlər müzakirə olundu. Qeyd olundu ki, üzv ölkələrdə turizm fəaliyyətinin genişləndirilməsi qarşıda duran əsas hədəflərdir. İqtisadi əməkdaşlıq təşkilatına üzv ölkələr arasında turizmin inkişafı üçün əsas məqsədlərə regional istiqamətlərin təşviqi daxildir. Təşkilat nəqliyyat, ticarət, kənd təsərrüfatı, enerji və turizm kimi müxtəlif sektorlar vasitəsilə üzv ölkələrdə iqtisadi fəallığı stimullaşdırmağı hədəfləyir. Qədim İpək yolu da daxil olmaqla regionun zəngin mədəni və təbii ehtiyatları sayəsində böyük turizm potensialımız var. Təşkilatımızın 2025-ci il üzrə əsas hədəfi ölkələrin potensialını, əməkdaşlığını gücləndirməklə onun iqtisadi faydalarından istifadə etməkdir. Tədbirdə ölkəmizin turizm potensialı barədə də danışıldı. Bütün hallarda əsas məqsədimiz turistlərin sayında artıma nail olmaqdır. Bu da ondan irəli gəlir ki, biz müxtəlif layihələr həyata keçirtməliyik. Xüsusilə də Azərbaycanda turizmlə bağlı ən böyük çətinliklərdən biri mövsümlüyün aradan qaldırılması istiqamətində ciddi işlər həyata keçirilir və yeni turizm məhsullarının yaradılması. Bunlara daha çox tibbi turizm imkanlarının genişləndirilməsi ki, tibbi turizm üzərində Azərbaycanın kifayət qədər böyük potensialı olduğunu düşünürük və bu istiqamətdə işlər sürətlə davam etdirilir. Eyni zamanda Azərbaycanda tədbir turizminin inkişaf etdirilməsi istiqamətində ciddi layihələr həyata keçirilir. Şuşa 2026-cı ildə İqtisadi Əməkdaşlıq Təşkilatının rəsmi turizm paytaxtı olacaq. Gələn il isə bu statusu Özbəkistanın Şahrisəbz şəhərindən Türkiyənin Ərzurum şəhəri təhvil alacaq. Müzakirələrdə İstanbul, Buxara, Səmərqənd, Xivə kimi İpək yolu üzərində yerləşən qədim şəhərləri birləşdirən çoxtərəfli turların, eləcə də tarixi məscidlər, bazarlar və muzeylər daxil olmaqla üzv ölkələrin zəngin mədəni irsini tanıtmaq məqsədi daşıyan iki tərəfli turların təşkili barədə də təkliflər səsləndirildi. Foruma sabah yekun vurulacaq. Günay Bünyadzadə, Novruz Kazımov, Seymur Novruzov, ASTV Xəbər.